Salam kanalımın dəyərli izləyiciləri, sizi bugün iki otaqlı, dəyərindən ucuz qiymətə satılan, 15 min manat ucuzuna satılan bir padmayaq mənzilimlə tanış edəcəm. Mənzilimiz yerləşir Yasamal rayonunda, Qələbə dairəsində, Yasamal polis idarəsinin düz yanında. İki otaq 96 kvadrat metr sahəyə malik padmayaq bir mənzilimizdir. Ekrana yaxın əyləşin və videomuzu bəyənib sonra da ki, izləməyi unutmayın. Video ərzində mənzil haqqında ətraflı məlumat verəcəm. Mənzilin ideal proyekti var dəyərli izləyicilər. Bura gördüyünüz kimi giriş hissəsidir, hol hissəsidir. Mənzilin geniş bu bütün hissə hamısı hol hissəsidir. Deməli giriş hissəsi ilə təqdim edim sizə. Mənzilimiz qat-qat dəyərindən ucuz qiymətə satılır. Sahəsi 96 kvadrat metrdir. Tam yaşayışlı, qazlı, kutsalı binada yerləşir. Ev sahibinə təcili pul lazım olduğu üçün, yəni 10-15 min manat ucuzuna satır. Deməli, dəyərli izləyicilər, bura giriş hissəsidir. Belə sizi mənzilin proyektləri ilə ümumi olaraq tanış edin. Burada mənzilimizin qonaq otağı yerləşir. Burada mətbəxi yerləşir. Digər başda isə böyük yataq otağı yerləşir. Mənzilin sanuzeli isə ayrıdır. Bura mənzilimizin qonaq otağıdır. Burada 30 kvadrata yaxın mənzilimizin geniş bir qonaq otağı mövcuddur. İstəsəniz, mən sizə bunu qeyd edim. Geniş holu var mənzilin. Bu divarları önə çəkərək, bura doğru çəkərək, otaqları vaxtı geniş edə bilərsiniz. Ümumiyyətlə, çox geniş bir ölçəyə malik otaqlar da çıxarda bilərsiniz. Binanın hündürlüyü 3.30 hündürlüyü var. Yəni, tavanın hündürlüyü 3.30-dur. Olduqca, yəni, gözəldir. Mənzilin bir böyük geniş balkonu var. Bütün otaqlardan balkona çıxış var. İndi digər otaqdan sizi balkonla tanış edəcəm. Gördüyünüz kimi hal-hazırda mənzil ümumiyyətlə gün çıxana tərəf baxır, cənub istiqamətinə baxır. Gün çıxandan gün batana kimi mənzili günəş işığı görür. Gördüyünüz kimi hal-hazırda mənzilimiz padmayaqdır və yəni mənzildə heç bir işıq yanmır, ancaq bir dənə mənzildəki işıqlığa baxın. Yəni, heç burada işıq yandırmağa ehtiyac yoxdur. İndi sizə mənzilin digər otaqları ilə tanış edim. Sahəsi 96 kvadrat metrdir. Düz Qələbə dairəsində yerləşir. Qazlı, kutsalı, tam yaşayışlı binadır. Dəyərli izləyicilər, 96 kvadrat mənzilin qiyməti 124 min manat deyir ev sahibi. Yenə də ev sahibi qiymətdə indirim nəzərdə tutur, yaxşı indirim edəcək alan müştəriyə, çünki təcili pul lazımdır. Yəni, kvadratı, bura mənzilin mətbəxidir, onu qeyd edim. Yəni, kvadratı 1250 manata düşür. Bu ərazidə, yəni, bilənlər bilir, padmayaq mənzilin qiyməti minimum 1400-1500 manat arasında dəyişir kutsalı binada. Bu geniş mənzilimizin mətbəxi var. Mətbəxdən də, yəni, balkona çıxışı var mənzilin. Sizin panoraması ilə mənzilin tanış edəcəm. Gördüyünüz kimi mənzilin geniş balkonu var. Bütün otaqlardan da balkona çıxış var. Yəni bir balkondur, geniş balkondur, mənzildə iki yoxdur. Gördüyünüz kimi, baxın dəyərli izləyicilər, mənzilin panoraması şəhərə tərəfdir. Gün çıxandan gün batana kimi mənzili gün işığı görür. Yəni ideal proyekti var, qanunlu iki otaqlı mənzildir. İndi sizə mənzilin yataq otağı ilə tanış edəcəm. Bura mənzilin mətbəxi oldu, dəyərli izləyicilər. Burada isə, baxın, dəyərli izləyicilər, mənzilimizin, deməli, bura mənzilimizin tualetidir. Burada mənzilin tualeti yerləşir. Yəni, istədiyiniz kimi bu divarlar hamısı ara kəsmədir, bunları dağıdır. Proyekt istədiyiniz kimi bölə bilərsiniz. Burada isə mənzilin sanuzeli yerləşir, hamam yerləşir. Burada da əlavə bir pəncərə ev sahibi açıbdır. Çölə istəsəz bağlı yada bilərsiniz. Burada isə mənzilin geniş bir qonaq otağı, üzr istəyirəm, yataq otağı yerləşir. Yəni, tabanın hündürlüyü olduqca yüksəkdir. 3.30 yəni, tabanın hündürlüyü var. Bina ərazinin ən yaxşı binalarından biridir. Qazlı, kutsalı, tam yaşayışlı binadır. Gördüyünüz kimi burada mənzilin yataq otağıdır və yataq otağından da mənzilimizin balkona çıxışı var. Alınan şəxs, yəni mənzil udar, padmayaq mənzil alıb təmir eləmək istəyən, öz istəyinə uyğun təmir etmək istəyən müştərilərimiz üçün ideal bir variantdır. Yəni, radno iki otaqdır, geniş holu var, bütün otaqların ölçüləri olduqca kifayət qədər genişdir.
Yəni yenə qeyd edirəm, bu divarları arı kəsmə, 8-lik kərpiçli, bunları dağıdıb, bura kimi çəkə bilərsiniz, otaqları başı ümumiyyətlə böyüdə bilərsiniz. Belə dəyərli izləyicilərimiz, mənzilin, qeyd edirəm, qiyməti 124 min manatdır. 96 kvadrat metrdir, 17 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Mənzilin üstü yaşayışdır və ondan sonra da əlavə mənzilin mansardı var. Yəni sırf sonuncu mərtəbə deyil, havası təmizdir. Ərazi də gözəl ərazidə yerləşir, Qələbə dairəsində, İnşaatlar metrosuna da, yəni 200 dəqiqəli piyada məsafədir. Belə dəyərli izləyicilərim, aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Kim alsa mənzili həqiqətən udar. Alıb təmir edib mənzili satıb, yəni xeyir də qazana bilərsiniz, ev sahibin qulağından uzaq. Yəni xeyir də əldə edə bilərsiniz. Belə, bir daha ümumi olaraq mən sizə otaqların üzərini göstərim. Deməli, mənzilimiz yerləşir Yasamalı rayonu, Qələbə dairəsində, Bravo marketin düz üstündə, Yasamalı polis dairəsinin yanında. 17 mərtəbəli binanın 16-cı mərtəbəsində kutsalı mənzildir, mənzilin kutsası əldədir, sahəsi 96 kvadrat metrdir. Tam yaşayışlı binadır, 124 min başlanğıc qiymətdir, real alıcıya ev sahibi, real alıcıya qiymətdə indirim edəcək. Xahiş edirəm, real alıcılar narahat etsin. Növbəti videolarımızda görüşənə dək. Diqqətinizə görə minnətdaram. Daha sizi yormaq istəmirəm. Diqqətinizə görə minnətdaram.